Amerikalı alimlər laboratoriya şəraitində COVID-19-a qarşı peyvənd kimi istifadə oluna biləcək virus kəşf ediblər. Big Ağz Media Posta istinadən xəbər verir. Tədqiqatçılar itlərdə olduğu bilinən, lakin insanlar üçün zərərli olmayan təbiî PIV-5 virusu kimi koronavirusun tiçanlarına bənzər hüceyrələrə S glikoprotein əlavə ederek geni modifikasiya olunmuş bir virüs kəşf ediblər. İndiyədək testler MERS koronaviruslu sisanlar üzərində həyata keçirilsə də, mütəxəssislər yeni kəşflərinin SARS-CoV-2-də müsbət nəticələnəcəyini açıqlayıb. Profesör Paul Makrey bildirir ki, koronavirusa qarşı peyvəndin tapılması artıq am məsələsidir